Noyabrın 16-sında Polşanın tələbi ilə NATO-nun səfirləri alyansının nizamnaməsinin 4-cü maddəsi əsasında iclas keçiriləcək. Bu barədə Reuters məlumat yayıb. Qeyd edək ki, bu maddə NATO üzvü olan ölkələrdən biri onun ərazi bütövlüyü, siyasi müstəqilliyi və ya təhlükəsizliyinin təhdid altında olduğunu hesab edərsə, tərəflərin məsləhətləşmələr aparmasını nəzərdə tutur. Xatırladaq ki, Rusiya ərazisindən atılan iki raket Polşanın Ukrayna ilə sərhəddə yerləşən kəndinə düşüb. Nəticədə iki nəfər həlak olub. Polşa prezidenti Andrzej Duda NATO-nun baş katibi Stoltenberg-lə telefonla danışıb. Stoltenberg hadisəni diqqətlə izlədiyini, alyans üzvlərinin isə məsləhətləşmələr aparadığını bildirib. Polşada hərbi hazırlıq səviyyəsinin artırıldığı, Ukrayna ilə sərhəddə zirehli texnikanın toplandığına dair məlumatlar yayılıb. Əlavə olaraq, NATO üzvləri olan Litva və Estoniyada operativ qaydada hərbi hazırlıq səviyyəsini artırdıqlarını bəyan ediblər.